Anam namaz üstə, əl açıb göyə, Allaha yalvarır, ya Rəbbim deyə. Sənsən xəlq eləyən göyləri yeri, candan şirin olur, bala ay Allah. Sən mənim ömrümdən kəsib illəri, balamın ömrünə cala ay Allah. Bu nədir? Arzuya diləyə bir bax, gör bir nələr keçir ana qəlbindən. Çoxdur bu dünyada hədiyə ancaq, ömürdən hədiyə görməmişəm mən. İstərəm bir ana, bir bala sözü, lüğətdə sözlərin önündə gedə. Uca olduğundan ananın özü, ucadır, böyükdür hədiyəsində. Çoxdur hədiyələr insan adına, qiymətli zinətlər, qiymətli daşlar ana həyat verir öz övladına, həm də öz ömründə ömür bağışlar.